dillər əzbəri olan vətənimizin himni kimi əzəmətli səslənən Azərbaycan mahnısını kiçikdən böyüyə hər kəs sevir. Ölkəmizi sərhədlərdən kənarda tanıdan görkəmli Azərbaycan Sovet opera və estrada müğənnisi Müslüm Maqamayev, fəxrimiz, qürurumuz olan tanınmış sənətkarın ifaları ürəyimizdə Müslüm sevgisi yaratdı. Bu sevgi zamanla filmlərə, rəsimlərə, heykəllərə köçürüldü. Xalq rəssamı Ömər Eldarov da tezliklə müğənninin heykəlini təqdim edəcək. Heykəlin emlatxanada hazırlama prosesi yekunlaşıb və bürüncdən tökmə mərhələsində də hazırdır. Qeyd edelim ki, əvvəlcə bu karkas hazırlanıb, skelet hazırlanıb, daha sonra isə gördüyünüz bu heykəl ərsəyə gəlib. Amma qeyd edelim ki, bu da hələ yekun versiya deyil. Yekun versiya bu ölçüdən iki qat daha böyükdür. Müslüm Maqamayev çoxşaxəli sənətkar idi. Geniş diapazonu, ürəkləri fəth edən həm lirik, həm də güclü səsi ilə hər mahnıda, ariyada yeni bir dünya, öz dünyasını yaradırdı. Sənsiz və sevgili Canan romanslarının da onun repertuarında xüsusi yeri var. More mahnısı isə əsr şedevridir. Elə dahi sənətkarın heykəli də dəniz kənarı bulvar ərazisində yerləşdiriləcək. Mən bilən yarım aydan sonra hazır olacaq. Amma onun yeri girək hazır olsun. Əsas o oxşamasıdır. Çox işləyəndə Ufu görmürsən, oxşuyur, oxşamır. Soruşurdum, indi də mən koronavirustan sonra biraz zəif oldu şey. Gözlərim biraz zəifdir. Ona görə mən səhv eləyə bilərdim. Ona görə mən soruşurdum, oxşuyur, oxşamır, nə? Prezident İlham Əliyevin 2020-ci il martın 12-sində Azərbaycan musiqi mədəniyyət xəzinəsinin zənginləşməsinə dəyərli töhfələr vermiş fitri istedada malik görkəmli sənətkar, dünya şöhrətli opera və estrada müğənnisi esiri xalq artisti Müslüm Maqamayevin abidəsinin ucaldılması haqqında sərəncam imzalayıb. Ecazkar səsi ilə dünyanı fəth edən Müslüm Maqamayev hər birimizin ürəyində unudulmayacaq abidə ucaldıb. O, hər zaman qəlblərdə yaşayıb və yaşayacaq. Bilorə Mikayılı, Qurban Hüseynov, Tələ Səhər.